2022-ci ildə yaşı 50-liyə və ailə başçısını itirməyə görə pensiyalarda gözlənilən artımlar məlum olub. Konkret AZ-ın məlumatına görə bu hesablama palatasının Dövlət Sosial Müdafiə Fondunun 2022-ci il büdcəsi layihəsinə rəyində əksini tapıb. Rəydə bildirilib ki, növbəti il üzrə orta aylıq pensiya məbləğinə dair DSMF tərəfindən təqdim edilmiş məlumatlara əsasən ilin əvvəlində orta aylıq pensiya məbləği 341,6 manat, ilin sonunda isə bu göstəricinin 24,6 manat və 7,2% artaraq 366,2 manat olacağı proqnozlaşdırılır. Başqa sözlə, cari ilin əvvəli ilə müqayisədə 2022-ci ilin müvafiq dövründə yaşa görə pensiya növü üzrə orta aylıq pensiya məbləğinin 40,5 manat artaraq 371,9 manat, 50-liyə görə pensiya növü üzrə orta aylıq pensiya məbləğinin 38,0 manat artaraq 298,9 manat, ailə başçısını itirməyə görə pensiya növü üzrə orta aylıq pensiya məbləğinin isə 34,8 manat artaraq 297,8 manat olacağı gözlənilir.